İnsan övladının ata-anası adı kimi doğulub boya başa çatdığı yurt da onun tali yazısı qismətidir. Bəzən zamanın haqsız oyunları yurt övladlarını öz ata ocağına həsrət qoyur. Zəngəzurun Məğri bölgəsinin Aldərə eli də əzəli övladlarının isti nəfəsinə həsrət qalır. Yolunu sal dərəyə, gülləri al dərəyə, cənnət görmək istəsən, buyur gəl al dərəyə. Burada aqsaqqalın sözü aqsaqqal sözü idi. Rəhbərin sözü rəhbər sözü idi. Amma aqsaqqal da elə söz deyirdi ki, hamının marağını ifadə edirdi. Hamının düşüncəsini ifadə edirdi. Bu dərə al dərədir, daşları sal dərədir, mənim Məkkəm, Mədinəm, Kəbəm də əl dərədir. Mən elə uşaqlıqdan fotoqraf işləyirdim kənddə. Kəndin hər dərəsini daşını çəkib saxlayırdım. Belə vaxt oldu ki, biz 88-ci ilin noyabr ayında qaçqın düşdü. Ən birinci kətdən çıxanda mən şəkillərimi götürmüşdüm. At bizi atdı, qaçdı, yolumuz qayadı, daşdı. Elimizə xəbər verin, mənzilimiz uzaqlaşdı. Əldərə kəndi qədim Azərbaycan torpağı olan Məğri rayonunun Zəngəzur ərazisində mənbələrdə göstərilən ən qədim yaşayış məskənlərindən biridir. Əldərə xüsusi gözəlliyə malik olan, füsunkar gözəlliyi olan bir kənddir. Təbiət səxavətlə bütün gözəllikləri ona bəxş etmişdir. Dörd tərəfi uca dağlarla əhatə olunmuş bu kəndin baş yaylaqlarından gələn ağ köpüklü şəffaf sulu çay kəndi ikisiyə bölürdü. Gecələr çayın şırıltısı sanki əhaliyə layla çalırdı. Mən təhsil işçisi olduğum üçün kəndin təhsilindən danışmaq istəyirəm. Kənddə məktəbin əsası 1900-cü ildə qoyulmuşdu, Rus-Tatar məktəbi. Allah rəhmət eləsin, Mir Haşım ağa özünün iki otağını məktəbə ayırmışdı. Tiflisdən rus dilində müəllim gətirmişlər, kəndin uşaqlarına dərs deyirdi. Məktəbimiz qeyri-adi məktəbidir. 25 nəfər müəllim işləyirdi. Onların 4 nəfərinə əməkdar müəllim adı verilmişdi, Respublikanın əməkdar müəllim adı. SSR-in məkanında müstəsna halıdır. Yaxşı xatirimdədir. Bir dəfə avqust konferansında Qarabağdan olan bir erməni müəllimi çıxış elədi demagoqçasına. Katibə irad tutdu ki, siz bir azərbaycanlı kəndində 4 nəfərə əməkdar müəllim adı vermişsiniz. Rayonun 65%-ni təşkil edən erməni məktəblərində hələ də əməkdar müəllim adı yoxdur. Katib ona qətiyyətlə cavab verdi ki, biz fəxri adları kəmiyyətə görə yox, keyfiyyətə görə veririk. Mən yeni yetməli və gənclik çağlarımın 3 ilini, daha doğrusu 3 tədris ilini Aldərədə yaşamışam. Səməd Vurğun adına Aldərə kənd orta məktəbində təhsil almışam və oranı bitirmişəm. Aldərəlilər yurdun, qədimliyin, ənənələrin, milli mənəvi dəyərlərin qoruyub saxlayırdılar. Həm də o dövr üçün yeni, çağdaş, xalqın marağına uyğun gələn, əhalinin marağına uyğun gələn ənənələri yaradırdılar və yaşadırdılar.
Bu kəndi öz doğma kəndim Maralzəmi qədər öyrənmişəm və Maralzəmi qədər sevmişəm. Bugünə kimi də o kəndin küçələri, evləri, insanları mənim xəyalımdadır. Nəyə qadir olmaq mümkündürsə, Aldərəlilər ona qadir olmuşdurlar. Aldərədə həmişə məktəbə, təhsilə üstünlük verilmişdi. Qərbi Azərbaycanda indi Ermənistan Respublikası adlandırılan regionda o vaxtlar ən yaxşı məktəblərdən biri Aldərə məktəbi idi. Aldərə məktəbi mən deyərdim ki, çox unikal göstəricilərə malik idi. Mən belə göstəriciləri mən Qafqazda görməmişim. Bu məktəbdə 4 əməkdar müəllim yetişmişdi. Respublikanın əməkdar müəllimi. Ermənistan hökuməti bir məktəbdə 4 müəllimə əməkdar fəxradı vermək məcburiyyətində qalmışdı. Bizim sinif 13 nəfər idi. 13 nəfərdən 4 nəfər qızıl medal aldı, orta məktəbi bitirəndə 2 nəfər gümüş. Məncə bunun da analoğu yoxdur. O 13 nəfərdən 12 nəfər ali məktəbə qəbul oldu. Və bu yalnız bizim sinif deyildi. Bizdən öncə bitirmiş də belə siniflər var idi. Və bizdən sonra da belə siniflər gəlirdi. Bugün Ermənistan adlandırılan Azərbaycanın qərb torpaqlarının hər yerində olduğu kimi, Miğri bölgəsində, Aldərə elində də babalarımızın tarixi izləri var. Və təəssüflər olsun ki, o izlər hələlik o torpaqlara yad nəfəslərdə qarşılamaqdadır. Aldərə kəndi qədim Azərbaycan torpağı olan Zəngəzurun, Miğri rayonunun kəndlərindən biridir. Bu kəndin ərazisi, İmmət rayonunun ərazisi Azərbaycanın tarixində ən qədim yaşayış məskənlərindən biri hesab olunur. Məsələ burasındadır ki, Azərbaycan arxeoloqlarının istər Qarabağ ərazisində və o cümlədən Naxçıvan ərazisində, Lerik rayonu arasında apardıqları qazıntılar bilavasitə bu faktı deməyə əsas verir ki, həmin ərazi həmin üç əsas demək, altdaş dövrünə aid olan yaşayış məskənlərinin tən ortasında yerləşir. Çox təəssüf ki, bu ərazi çox bağışlanılmaz bir kobud səhv ucubatından 1921-29-cu illərdə Ermənistana verildiyinə görə Azərbaycan alimləri, arxeoloq alimləri bu ərazilərdə arxeoloji qazıntılar apara bilməyiblər. Amma bizim ümumən gəldiyimiz nəticə bundan ibarətdir ki, bu ərazi qədim Azərbaycan torpağının bir hissəsidir və bu, demək, arxeoloji nöqtəyi nəzərdən yanaşanda altdaş dövrünə aid olan ərazi hesab etmək olar. Azərbaycan ərazisinin bir hissəsi olan bu torpaqda əlbəttə ki, çox təəssüf ki, baş verən çox ağır siyasi proseslərin nəticəsində bizim alimlərimizin iş aparması mümkün olmayıb və buna görə də bu milli tariximizin bu hissəsində bizim üçün qaranlıq məqamlar qalmaqda davam edir. Yurdun göylərində buludam çənəm. Elə alışmışam, inanma sönəm. Məni xoşbəxt sayan kimsəm, kimsənəm. Mən burada qəribəm, yurd orada qərib. Ay mənə zülm edən zalım insanlar, dönüb bir-birinə qənim olanlar, ay məni anlayıb məni qananlar, mən burada qəribəm, yurd orada qərib. Bir vətən harayı ünü beynimdə, həsrətdən biçilən kəfən əynimdə, qələmim əlimdə, heybəm çiynimdə, mən burada qəribəm, yurd orada qərib. Gətirdi başıma əngəli dövran, məni zarın getdi gülməli dövran. Eşitsin zamana bu dəli dövran, mən burada qəribəm, yurt orada qərib. Bu dərə al dərədir, daşları sal dərədir.
Mənim Məkkəm, Mədinəm, Kəbəm də Əldərədir. Uca qala daşı, yanıq meşəsi, piş-pişə çeşməsi Əldərədədir. Cilaslı baxçanın, tasın, carayın, çehli bənəfşəsi Əldərədədir. Burada laylay çəkir, səsi ərazın, dinlə dağlarında kəhli avazın, lovqalıq olmasa bütün Qafqazın ən şirin meyvəsi Əldərədədir. Bir tərəfində əncir yediyin halda, o biri tərəfində çıxırdın qar olurdu. Əldərənin bir hissəsi aran idi, bir hissəsi dağıldı. Belə ki, 165 bulağın adını mən saya bilirəm Əldərədə. 6 kəhriz var idi. Kəfşən kəhrizi, Lüləsər kəhrizi, Çalavuran kəhrizi, Kək kəhrizi, Mallev kəhrizi, Yeni kəhriz. Balam lay lay gülüm lay lay, balam lay lay gülüm lay lay. Yurt onda yurd olur ki, ata-babaların bir-birinin üstünə qoyduqları daşlardan qurduqları ban evlərdə ocaq qalanır, qazan asılır, analar, nənələr balalarına, nəvələrinə layla deyir. Balama lay lay, balama lay lay, şirin balam lay lay, gül balam. Lay lay, evimin yaraşığı balam lay lay, balam lay lay. Qadasın nənəsi yalsın, balam alay, lay gülüm alay lay. Bir əldirəli olaraq vətənimə borçluyam. Çalışıram ki, bu vətəni unudulmasın. Gələcək nəsillər biz indi qayıtmasaq da, gələcək nəsillər mütləq qayıdacaq. Çalışıram ki, onların yaddaşına həkk olsun bu yurt yerləri. Mən elə uşaqlıqdan fotoqraf işləyirdim kənddə. Kəndin hər dərəsini daşını çəkib saxlayırdım. Elə vaxt oldu ki, biz 88-ci ilin noyabr ayında qaçqın düşdük. Ən birinci kətdən çıxanda mən şəkillərimi götürmüşdüm. Həmin şəkilləri çox əzizliyə-əzizliyə saxlayırdım. Bir gün bir qərara gəldim ki, bu şəkillərdən kətçilərimə hədiyyə edir. İrəvana, Aldərəyə gedən yollar açılanda, düşmən ayağı altında olan torpaqlarımızda, Azərbaycan bayrağı dalğanında Aldərə niskili bizi tərk edəcək. Dədə Ələsgər ocağında analarımız beşik başında layla deyəndə, neçə illər bizim nəfəsimizə həsrət qalan ellərimizdən saz, zurna səsi gələndən sonra yurt həsrəti əriyəcək.